Sərhəddə vəziyyət gərgin olaraq qalır. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, Dağıstan Respublikasının sərhəddində qalan həmvətənlərimizi Dərbənddən çıxarmağa çalışırlar. Vətəndaş qeyd edir ki, onlara ölkəmizin onları qəbul etmək istəmədiyi bildirilib. Baxın, görün, Dağıstan polisləri azərbaycanlıları çıxartmaq istəyir buradan. Maşınları çıxartmaq istəyir. Deyirlər ki, Dərbəndin territoriyasından çıxın. Hara gedirsiniz, görün. Nə Azərbaycan posolstvası, məndə xəbər var. Özü də deyirlər ki, sizin ölkəsi qəbul etmək istəmir. Keşinə yoxdur, getdi. Aynı süpürünə qədər. Куда хотят? Куда хотят? Где есть двор? Вот туда. Здесь находится. Самый большой комплекс, нормальный двор это. Весь Бринскому дома. Стой, подавай, да? Здесь тоже нет. Инга. Эльма. Эльма. Кон бурда де куткон. Bu polis, birbirini sarsın. Aynı nerede? Aynı nerede?